Lənkəran rayonu Judi kənd məktəbinin müəllimi Leyla Qarazadə məktəbdən səmimi görüntülər paylaşıb. Belə ki, şəhər mərkəzindən 45 kilometr uzaqlıqda yerləşən Judi kənd məktəbində çöldə qar yağmasına baxmayaraq, şagirdlər həftə sonu film izləməyə yığışıblar. Bu barədə müəllim öz Instagram səhifəsində paylaşım edib. O bildirib ki, öz təşəbbüsü ilə qonşu məktəbdən proyektor təşkil edib. Birlikdə filmə baxırlar. Beləliklə, uşaqlar üçün əlçatmaz olan kinoteatrı sinifdə qurublar.